Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sona daş baxıb. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutma. Ev sot yarım torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən 6 daş kürsülü və qoşa daşdır. Sənədi, bələdiyyə sənədidir. Ətraf tam yaşayışdır. Ev yerləşir Zabrat 1 qəsəbəsində 118 A nömrəli marşrutun sonuncu dayanacağına yaxındır. Həyətə bir maşın rahatlıqla daxil olur. Sol tərəfdən zirzəmisinə keçid var. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Qiyməti 46 min manat. Real alıcıya indirim mümkündür. Bura giriş isə sol tərəfdə hamam və sanitar qovşağı, mətbəx, qonaq otağı, sağda bir otaq və solda ikinci otaq. Evin qiyməti 46 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat 1 qəsəbəsində 118 A nömrəli marşrutun sonuncu dayanacağında sot yarım torpaq sahəsində 3 otaq həyət evi satılır. Kürsülü və qoşadaşdır. Kanal və kombi xətləri çəkilib. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Qiyməti 46 min manat. Real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.